أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله الذي أنزل على عبده الكتاب ولم يجعل له عوجا قيما لينذر بأسا شديدا من لدنه ويبشر المؤمنين ويبشر المؤمنين الذين يعملون الصالحات أن لهم أجرا حسنا ماكثين فيه أبدا وينذر الذين قالوا اتخذ الله ولدا ما لهم به من علم ولا لآبائهم كبرت كلمة تخرج من أفواههم إن يقولون إلا كذبا فلعلك باخع نفسك على يؤمنوا بهذا الحديث أسفا إنا جعلنا ما على الأرض زينة لها لنبلوهم أيهم أحسن عملا صدق الله العلي العظيم Aferin maşallah, teyyiballah, Allah ses ve bereket versin, ömrüne bereket versin. Yine sözü veririk münsiflər heyətinə, söz ustadlarındır, buyursunlar öz iradlarını, tənqidlərini. Buyurun. Ya Allah. Rasim qardaş, Allah səni əziz eləsin.
hər halda həyəcanına görə güzəşt olunacaq. Çünki artıq hiss olunurdu ki, həyəcandan oxuya, bəzi ayələrdə oxuya bilmədi. Təbii ki, söz sizindir, yaxşısını siz bilirsiniz. Bəli, ümumiyyətlə, əzizlər, yarışa-yarışa təbii ki, nə var hamısın, o, belə deyək də, bu yarışda nümayiş elətdirməlidirlər. Və bu özü də xüsusi bir həyəcan gətirir. Məsələn, yarım finalda yarışmağın bir həyəcanı olur, finalda yarışmağın bir həyəcanı olur və ələlxüsus bu formalı yarışda da qabaqda rəqabətlərin çox olması xüsusi bir həyəcan gətirir. Biz onu bugün hiss elədik Rasim qardaşımızda. Bu təbii bir haldır, amma biz əvvəldən də qeyd elədik ki, bəli, bu yarışdır, yarışda nəticələr təbii ki, çox dəyişə bilir. Bu kim daha çox necə yarışı tutursa o formada da qabağa gedir. Maraqlıdır ki, gözləmə otağında qarilərə baxıram, heç birində həyəcan yoxdur, amma çıxırlar bu səhnəyə dərhal həyəcan. O təbiidir, səhnənin öz həyəcanı olmalıdır. Rasim qardaşımız, təbii ki, biz əvvəldə də Rasimin qiraətini çox bəyənmişdik və bugün də bəyənirik və bilirik ki, orada həyəcan qiraəti biraz fərqləndirdi. Mən bəzi şeylərə toxunacağım, inşallah bu səslə bağlı, təcvidi qaydalara da ustadlar toxunarlar. Qiraət ümumiyyətlə yerində deyildi Rasim qardaş, o da həyəcandan irəli gəldi. Hətta sən 6-cı ayədə istədin cavabı gətirəsən, o da alınmadı haradasa. Və 5-ci ayədə xariciliyi var idi. Salihət kəlməsində deməli, əlləzinə yə'məluna salihəti ənnə ləhum, orada xariciliyi var idi ayənin özündə. Və sonra 5-ci ayədə xariciliyi var idi, 6-cı ayədə xarici var idi. Və lə liəbəihim kəlməsində də orada səs xariciliyi var idi. Yenə deyək, nədənsə keçən səhv oxuduğun qiraət bu qiraətindən daha güclüydü, mənə elə gəlir. Bu qiraət elə bilirəm ki, tam belə deyək də, sən öz fikrində də bilirəm ki, bu belədir, tam 30 dura bilmədin qiraəti. Və bu tövsiyəni verirəm əzizlərimizə, bir kəlmədə, məsələn, xaric oxudun, özün hiss elədinsə, onun həyəcanına düşməməlisən. Onu buraxmalısan, başqa bir şeylə əvəz etməlisən, məharətlə əvəz etməlisən onu. Mən bu qədər iradlarımı bildirdim. Əziz ustadlarımız da inşallah iradlarımı bildirsin. Bəli, Allah sizi salamat eləsin, Rasim qardaş. Keçən dəfəki təlavətlə özünüz də yəqin ki, hiss elədiniz. Böyük fərq vardı, mən az deməzdim, böyük fərq vardı. İki müəllimin sözünə bir sözü əlavə eləmək istəyirdim ki, ümumiyyətlə, yarışın qaydası budur. İlk tilavət sizin öz ixtiyari tilavətiniz idi, ona görə sərbəst idiniz. Sonrakılarda ki, məsələn, yer verilir, sizə oxuyursunuz və biz də o yerləri seçəndə əvvəlki günlərə nisbətən daha təcvidlə zəngil olan yerlərdən seçəcəyik və sizin qabiliyyətiniz onun içində gərək üzə çıxsın. Ustad daha çətin demək istəmir, daha zəngin demək istəyir, yəni biraz qorxutmasın deyə, bəli. Amma daha çətinləşir də, get-gedə daha da çətin ayələr verilir. Bir də ki, yadınızda qalsın ki, keçən dəfəki tilavətdə səsin dolğunluğu var idi. İbtidadan axıra qədər səsdə bir dolğunluq vardı. O səsi dolğun istifadə eləməkdən də ötürü, inşallah sizə məsləhətlərimiz olacaq yəqin ki, diafragmanı işlətmək lazımdır. Səs ölü səs kimi tempində çıxırdı, onların gərək üzərində işləyəsiniz. Xülasə, əbəihim kəlməsində həm səs xarici ilə yanaşı, bə hərfi məxrəzi yerində deyildi. Əbəihim, əbəihim. Avazın şirinliyinə görə bə hərfini ixtisara saldız elə bil. Kəlimətən təxrucu kəlməsində ixva, kəlimətən təxrucu. İxvanı düz gedirdi, sonluqda nun hərfinə bir keçid elədiniz, izhar nunu açıq-aşkara çıxarda biləcək bir şey. Ki, inşallah eyni şeylər yazmışıq da, yəqin ki, hacı da öz sözlərini deyər. Yənzuru, ənzələ kəlmələrində ixvası mənə görə yerində deyildi və sonda, ki, biz hər hansı muğamı oxuyuruq, oxuyaq, sonda bir şirinlik qatmalısınız onun gözünə ki,
dinleyen sizi rahat şekilde o belə deyə də uyğunluğu çatdıra biləsiz. O şirinliyi çatdıra biləsiz. Sonluqda da o şirinlik yerində deyildi. Allah sizi müvəffəq eləsin. Yenə də məyus olmaq lazım deyil. Ümumi siz gözəl istedada maliksiz. Sizdən gözləntilərimiz var. Allah müvəffəq eləsin. Sağ olun. Seyid Mirəli, buyurun sizlə. Ya Allah, Rasim əzimiz gözəl tilavətlər eləyə bilər. Və bundan əvvəl də yetmişdi. Təbiidir, bəzi nöqsanlar var. Onlardan vələdə kəlməsi ki, sonluqdur. Orada biraz məddi təbiidən artıq məddi oldu. Vələ liəbəihim kəlməsində. Vələ liəbəihim. Məsələn, vələ kəlməsində məddi təbiidən artıq idi. Liəbəihim kəlməsində məddi təbiidən artıq idi. Sonra deməli sonuncu ayədə ələ əfərihim kəlməsində ki məddi münfəsildir, məddi münfəsili ondan əvvəlkilərdə məddi təbii qədər, yəni qəsr iki hərəkə uzatmışdınız, amma gəldiniz burada ya indi sona aid idi, ya necə oldusa o, mən elə biləm həyəcandan oldu. Gətirdiniz onu, orada mizanı pozdunuz, ölçünü pozdunuz əvvəlkilərlə. Sonra bir yer var idi, bir həvəl hədisi əsəfə. Orada da nəfəs çatışmamazlığı oldu və ustadlar təkid elədilər ki, bunu biz səkdə kimi təbiidir qeydə alaq, amma hər halda yenə xal, bal azlığıdır, amma mənim nəzərimcə orada vəqf səhifidir. Amma yenə biz vəqfə balımızı bütöv vermişik, amma hər halda yenə də səhifdir. Çünki vəqfin mənası nə deməkdir? Dayanıb, nəfəsi təzəliyib, yenidən qiraət eləmək. Və əzimiz orada təbiidir nəfəs aldı və özü də qəbul eləyər ki, nəfəs aldı. Nəfəs almaq o deməkdir ki, bu adam dayanıb, nəfəs alıb və yenidən qiraətini davam edir. Bu özü vəqf səhvidir, amma yenə də hər halda, yəni bunları mən öncə də demişdim əzizlərə ki, yəni tələsmək lazım deyir. Bundan əvvəlki çəkilişlərimizdə, müsabiqələrimizdə də demişdi ki, tələsmək lazım deyir. Hökman harada başlayıb, harada qutaracağınızı əvvəlcədəndən təyin edin. Təyin etmədiyiniz üçün siz o çətinliklərə düşürsünüz. Amma ümidvarıq ki, inşallah bu deyilənlərdən bir nəticə çıxardıb Allahın izni ilə gələcəkdə bir nəticə ortalığa qoyarsınız. Sizə müvəffəqiyyət arzu edirik. Çox sağ olun və nəticə olaraq balları qeyd edərsiniz, zəhmət olmasa. Nəticə olaraq ümumi muğamların ballarından xarislərin çoxluğuna görə, nəfəsin kamil olmamağına görə 40 baldan 28 bal məqamlara, təcviddən müəyyən o səhvlər ki vardı, 40 baldan 29 bal, vəqf ibtida 20 bal yerində qalmaq şərti ilə ümumi yekun balımız 77. Muğamlar 40 baldan 27 bal, təcviddən 40 baldan 29 bal, vəqf ibtidadan 20-dən 20, toplamda 76 bal. Çox gözəl. Muğamlardan 30, təcviddən 28, vəqf ibtidadan 20, ümumilikdə 78 bal. Müvəffəq olasınız. Çox sağ olun, əziz müsiflər heyəti, təşəkkür edirik. Sizə də təşəkkür edirəm. Allah səsinizə bərəkət versin. Buyurun gözləmə otağına.